Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Qırıcı və helikopterlərin təlimi başladı. Cari ilin tədris dövrünün hazırlıq planına uyğun olaraq Azərbaycan Hərbi Hava Qüvvələrinin döyüş təyyarələri və helikopterləri ilə təlimləş uçuşları keçirilir. Bu barədə Xarazə Müdafiə Nazirliyindən məlumat verilib. Hərbi pilotların döyüş vərdişlərinin təkmilləşdirilməsi məqsədi ilə keçirilən məşqlərdə aviasiya vasitələrinin uçuşları müəyyən edilmiş marşrutlar üzrə yerinə yetirilir. Təlimdə havaya qalxma və yerə enmə kiçik və orta hündürlüklərdə çətin pilotaj manevrləri, şərti düşmənə məxsus yerüstü hədəflərin koordinatlarının təyin edilməsi, eləcə də hava kəşfiyyatının aparılması üzrə tapşırıqlar pilotlar tərəfindən müvəffəqiyyətlə icra olunur. Kütümdən Qarabağdakı gərginliyə reaksiya. Kütüm Dağlıq Qarabağda münaqişə tərəflərini güc tətbiq etməkdən çəkinməyə çağırır. Axar Az xəbər verir ki, bu barədə Kütümdün baş katibi Stanislav Zas deyib. Kütümd katibliyi Dağlıq Qarabağda baş vermiş və insan tələfatına səbəb olan silahlı toqquşmalar barədə xəbərdən narahatdır. Həlak olan hərbçilərin ailələrinə və yaxınlarına dərin hüznlə başsağlığı verirəm. Biz münaqişə tərəflərini güc tətbiqindən çəkinməyə və mövcud fikir ayrılıqlarını aradan qaldırmaq üçün sırf diplomatik üsullardan istifadə etməyə çağırırıq. Məlumatda deyilir. Qeyd edək ki, Azərbaycanda Dağlıq Qarabağ adlı inzibati ərazi vahidi yoxdur. Bu münaqişə isə 10 noyabr 2020-ci ilə bəyanatı ilə tarixin arxivinə gömülüb. Kütümd və Rusiya Müdafiə Nazirliyinin bu reallığı qəbul etmədiyi müddətdə erməni separatizmi də inkişaf edəcək və toqquşmalar qaçılmaz olacaq. Aqil Abbas, İran orada yaşayan Azərbaycanlıların oyanmasından narahatdır. Azərbaycan Qarabağla bağlı addım atan kimi İran gıcıqlanır. İran orada yaşayan Azərbaycanlıların oyanmasından və fəaliyyətindən narahatdır. Başqa nədən narahat olacaq? Bu sözləri Pravda Azı açıqlamasında Milli Məclisin deputatı Aqil Abbas deyib. İranın sərhədə qoşun yığması yalan məlumat da ola bilər, amma doğrudan da qoşun yığa bilərlər. Bunu dəqiq deyə bilmərəm, provokasiyada ola da bilər, doğru məlumat da İran istədi istəmədi Zəngəzur dəhlizini açacaq. Onun İrana dəxli yoxdur və salam deputat bildirib. Metubrayza, Rusiya sülh məramlı kontingenti gərginliyin qarşısını almaq iqtidarında deyilsə, baş verənlər atəşkəs rejiminin pozulmasının ən ciddi nümunəsidir. Burada Rusiya sülh məramlı kontingentinin özlərini stres altında hiss etmələri aydındır. Daha öncə Rusiya sülh məramlılarının Interfaxdə və başqa media orqanlarında Qarabağda sülhü qorumağın çətin olduğunu bildirən açıqlamaları da var idi. Düşünürəm ki, sülh müqabiləsi imzalanmayana dək eləcə də Azərbaycanla Ermənistan arasında sərhədlərin demarkasiyasına dair razılıq əldə olunmayana dək bölgədəki vəziyyət təəssüf ki, bu şəkildə davam edəcək. Bu dəfə ərazidə qeydə alınan gərginlik Azərbaycanla Ermənistan sərhədində deyil, Rusiya sülh məramlılarının müşahidə ərazisində Laçında baş verib. Bunu Pravda Azı açıqlamasında ABŞ-ın Azərbaycandakı sabiq səfiri Metyu Brayza deyib. Brayza bildirib ki, Rus sülh məramlıları indiyə dək kifayət qədər yaxşı fəaliyyət göstərib, insanların bir-birinə atəş açmasının qarşısını almaq çox çətin bir işdir. Lakin bu cür gərginliyin qarşısını almaq iqtidarında deyilərsə, onların mandatının uzadılmaması barədə qərar verilə bilər. Güman edirəm ki, bu məsələni gündəmə gətirmək üçün Azərbaycan eləcə də Ermənistan rəhbərliyi Rusiyalı həmkarları ilə intensiv danışıqlar aparmalıdır. Qarabağda qeydə alınan toqquşmada Azərbaycanlı əsgər həlak oldu, bu təxribata qətiyyətli şəkildə dron zərbəsi ilə cavab verildi. Ümid edirəm ki, bu gərginlik bununla bitər və daha ciddi qarşıdurmalara gətirib çıxarmaz. Ordumuzun nəzarətə götürdüyü Sarıbaba dağının fotosu. Sosial şəbəkədə ordumuzun avqustun 3-ü keçirdiyi antiterror əməliyyatında nəzarətə götürdüyü Sarıbaba dağının möhtəşəm görüntüsü yayılıb. Pravda Az xəbər verir ki, bununla bağlı yol hərəkəti üzrə ekspert Ərşad Hüseynov paylaşım edib. O qeyd edib ki, fotonu bu ilin yanvarında dağın şimal-qərbindən doğulduğu Mayıs kəndindən təxminən 20 km məsafədən çəkib, Sarıbabanın görünən tərəfi Laçındır. Arxası isə Şuşa ərazisidir. Dünənki əməliyyatda dağın arxası da çaqallardan təmizlənib, ordumuza eşq olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qeyd edək ki, Azərbaycan ordusu bölmələrinin keçirdiyi qisas cavab əməliyyatı nəticəsində 49 yüksəkliyi, həmçinin Kiçik Qafqaz dağ silsiləsinin Qarabağ silsiləsi boyu Sarıbaba və bir sıra digər əhəmiyyətli hakim yüksəkliklər nəzarətə götürülüb. Paşinyan Azərbaycanın tələblərini qəbul etdiyini açıqlayıb Rusiyanı tənqid etdi. Ermənistan Azərbaycanın qərb hissəsi ilə Naxçıvan arasında əlaqəni təmin etməyə hazırdır. Pravda Az xəbər verir ki, bu sözləri Ermənistan baş naziri Nikol Paşinyan hökumətin iclasında deyib. Daha əvvəl də Ermənistan tərəfindən bu tipli bəyanatların səsləndirildiyinin şahidi olsaq da, real addımların atılmadığını gördük.
İkinci Qarabağ müharibəsindən keçən dövr ərzində Ermənistan tərəfi həm 10 noyabr bəyanatının və ondan sonraki razılaşmaların şərtlərini yerinə yetirmədi. Ermənistan müxtəlif vasitələrlə Qarabağda kommunikasiyaların açılması prosesini ləngitməyə çalışmaqla məşğul oldu. Son hadisələrdən sonra Paşinyanın bu istiqamətdə açıqlamaları gözlənilən idi. Görünən odur ki, Azərbaycanın hərbi siyasi gücü cavab tədbirləri növbəti dəfə Ermənistan rəhbərini dalına diləyib. Paşinyan müsbət yönümlü bəyanatlarının yaxın gələcəkdə hansı müsbət nəticələrinin olduğunu isə zaman göstərəcək. Digər tərəfdən Paşinyan hökumətin iclasında çıxışı zamanı Rusiya tənqid edib. O Qarabağdakı son olaylar Rusiya sülh məramlılarının fəaliyyəti ilə bağlı bir sıra suallar doğurur deyə qeyd edib. Ermənistan baş naziri açıq şəkildə Rusiyanı tənqid edərək narazılığını bildirib. Xatırladaq ki, ötən gün Rusiya Federasiyası sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri Laçın rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun bölmələrinin mövqelərini intensiv atəşə tutub. Atəş nəticəsində Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər Kazımov ana Rüstəm oğlu aldığı güllə yarasından şəhid olub. Azərbaycan ordusu bölmələrinin keçirdiyi qisas cavab əməliyyatı nəticəsində Qırxız yüksəkliyi, həmçinin Kiçik Qafqaz dağ silsiləsinin Qarabağ silsiləsi boyu Sarıbaba və bir sıra digər əhəmiyyətli hakim yüksəkliklər nəzarətə götürüb. Əməliyyat çərçivəsində qeyri-qanuni erməni silahlı ünsürlərinin bir neçə döyüş mövqeyi dağıdılıb, keçmiş Ağdərə rayonunun yuxarı Orataq yaşayış məntəqəsindəki hərbi hissəyə havadan zərbə endirilib. Nəticədə qanunsuz erməni silahlılarının canlı qüvvəsi məhv edilib və yaralanıb, həmçinin bir neçə də 30 haubitsası, hərbi nəqliyyat vasitələri və çoxlu sayda döyüş sursatları məhv edilib. Sülh məramlılardan növbəti rüsvayçılıq. Qisasdan sonra ermənilərlə birlikdə keşik çəkməyə başladılar. Qarabağda Rusiya sülh məramlılarının müvəqqəti nəzarətində olan ərazilərdə sözü gedən kontingentlə bağlı daha bir qalmaqalı informasiya yayılıb. Belə ki, ötən gün Azərbaycan ordusunun qisas əməliyyatından sonra Rusiya sülh məramlıları qanunsuz erməni hərbi birləşmələrinin daha çox qeydinə qalmağa başlayıblar. Məlumata görə sülh məramlılar bəzi postlarda erməni terrorçularla birgə keşik çəkməyə qərar verib. Bu cür tədbirlərin bölgədə gərginliyi azaltmağa xidmət etdiyi vurgulanıb. Putin və Erdoğan sabah nədən danışacaq? Kreml açıqladı. Rusiya prezidenti Vladimir Putin sabah Soçidə Türkiyəli vəzifədaşı Erdoğanla danışıqlarda enerji sektorunda müştərək strateji layihələri müzakirə edəcək. Ətraflı Yeni Sabah az xəbər verir ki, bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Məlumatda deyil. Prezidentlərin iyulun 19-unda Tehranda keçirilən iki tərəfli görüşündə əldə olunmuş razılaşmalara uyğun olaraq Rusiya-Türkiyə çoxşaxəli əməkdaşlığının mövzusu, o cümlədən ticarət-iqtisadi əlaqələrin daha da genişləndirilməsi perspektivləri və həyata keçirilməsi ilə bağlı məsələlərin ətraflı müzakirəsi planlaşdırılır. Bundan başqa enerji sektorunda birgə strateji layihələrin həyata keçirilməsini nəzərdə tutur.